Deməli belə uşaqlar, biz bu gün danışacağıq eyni köklü sözlər haqqında. Təəssüflər olsun ki, bizim uşaqlar eyni köklərin qaydalarını çox yaxşı şəkildə onların dilindən desə əzbərləyirlər, amma testdə bunu sözləri tapmaqda çətinlik çəkirlər. Vaxt itirmədən keçək qaydalara. Mən sizə 2-3 qayda deyəcəm, daha sonra dərhal keçəcəyik testlərə. Deməli belə. Eyni kökün tərifində gör nə yazıb? Yazıb ki, eyni bir kökdən əmələ gələn, yəni yaranan düzəltmə sözlər eyni köklü sözlər adlanır. Birinci növbədə bu təriflə bağlı bəzi məsələlərə toxunmaq lazımdır. Uşaqlar, eyni köklü sözlər bir, adı üstündədir də, eyni köklü deyirsə, kökləri eyni olmalıdır. Bu sizin birinci qaydanız. Və əmələ gələn deyirsə, deməli bizim verilən eyni köklü sözlərimiz ki, testlərdə 2 söz, 3 söz, 4 söz veriləcək. Onların hər biri düzəltmə olmalıdır. Əvvəl sadə sözlərlə aldadırdılar, indi mürəkkəb sözlərlə aldadırlar. Testlərin bəzilərində görəcəksiniz. Məsələn, daşlamaq sözü ilə daşkəsən sözünü verir. Uşaq o daş sözlərini görür, çaşır. Və yaxud da ikiləşmək sözü ilə, yox, birləşmək sözündən birillik sözünü verir. Uşaq deyir, burada da birdir, burada da birdir. Yaxşı oxumur. O bir illikdir, birlik deyil. Bir illik sözü mürəkkəb sözdür də. Var çox illik bitkilər, var bir illik bitkilər. Yəni iki sözün birləşməsindən yaranır. Yəni mürəkkəb sözlər, salam Xədicə, necəsən? Mürəkkəb söz... Müəllimim, qoşula bilməmişəm. Yaxşı. Deməli, eyni köklü sözlərin birinci ana qaydası, əsas şərti bizə variantda verilən bütün sözlər, 3 söz verilə bilər, 2 söz, 4 söz verilə bilər, hər biri ayrı-ayrılıqda düzəltmə olmalıdır. Və ikinci, bizim mövzumuzun adı nədir? Eyni köklü sözlər. Demək ki, bizim sözlərimizin kökləri eyni olmalıdır. Burada eyni olmalıdır deyəndə həm nitq səsi cəhətdən, həm də məna cəhətdən. Burada bir incə bir məsələ var, hansı ki bu bizim uşaqların həmişə diqqətindən qaçır. Baxın uşaqlar, eyni köklü sözlərin kökünün eyni olması vacibdir. Çünki mövzumuzun adı nədir? Eyni köklü. Yəni köklər eyni bir nitq səsi olmalıdır və eyni bir məna verməlidir. Demək ki, məna eyni olmalıdırsa, burada qaydanın içindən qayda çıxır ki, eyni köklü sözlər köklərdən söhbət gedir. Amonim ola bilməz. Niyə? Çünki biz deyirik, eyni olmalıdır mənalara, axı homonimlər fərqli-fərqli məna verir. Bu qaydanı da özümüz üçün çıxartdıq. 1. Eyni köklü sözlər mütləq düzəltmə olmalıdır. 2. Eyni köklü sözlərin kökləri eyni nitq səsi olmalıdır. Bəzən nə edir? Bu kökləri sözünü buradan çıxarır, yazır eyni köklü sözlər eyni nitq səsi olmalıdır. Uşaq o kökü sözünə fikir vermir. Deyir, hə də müəllim eyni olmalıdır. Xeyr. Eyni köklü sözlər deyəndə bütöv nəzərdə tutur, köklər deməyəndə. Bizdə iki düzəltmə sözün mütləq eyni nitq səsi olmağı ilə bağlı bir tələb qoya bilmərik. Bu sözlər düzəltmə sözlərdir. Biz sonradan buna digər leksik şəkillər əlavə edib, bunları düzəltmə də eləyə bilərik. Daha da isə başqa nitq səsi eləyə bilərik. Ona görə desələr ki, eyni köklü sözlərin kökləri, bax, eyni köklü sözlərin kökləri eyni nitq səsi olmalıdır, deyərsiniz, bəli. Desələr, kökləri sözünü yazmasa, saraltdığım sözü yazmasa, yazsa ki, eyni köklü sözlər eyni nitq səsi olmalıdır, bu fikir səhvdir. Çünki burada artıq kökünü demir, bütöv nəzərdə tutur. Biz də belə bir tələb heç bir zaman qoymamışıq ki, eyni köklü sözlər bütöv eyni nitq səsi olsun. Niyə? Məsələn, tutalım ki, bir sözü. Məsələn, burada rahat bir söz yazıram. Bir. Yenə yazıram. Bir. Yenə yazıram. Bir. Yenə yazıram. Bir. Və bu sözlərdən düzəltmə sözlər yaradıram. Birgə, birləşmək, sonra birlik, birinci.
Uşaqlar, bunların hər birinin kökü bir sözüdür və sözlər düzəltmədir. Və biz rahatlıqla deyə bilərik ki, düzdürəm, biz deyə bilərik ki, bu sözlər, öncə də leksik, bu sözlər eyni köklüdür. Və kökləri eyni nitq səsdir. Bəli, 1, 1, 1, 1. Dördünün də kökü 1 sayıdır. Amma biz desək ki, bu sözlər artıq kökləri yox. Eyni nitq səsi olmalıdır, bu artıq səhv çıxır. Birgə sözü zərfdir, birləşmək sözü feildir, birlik sözü isim, bəzi mövqelərdə sifət ola bilər. Deyək ki, yazdıq bura isim. Birinci sözü isə saydan yaranmış yenə saydır. Görürsünüz, eyni köklü sözlərin kökləri eyni nitq səsi olmalıdır fikri. Düzdür. Amma eyni köklü sözlər eyni nitq səsi olmalıdır fikri səhvdir. Başa düşdünüz? Və gəlirəm nəyə? Ən çox istifadə olunan, ən çox problem yaradan sıx və düz sözləridir. Eyni zamanda boya sözü ilə də uşaqları çaşdırırlar. Gəlin o sözə də baxaq. Baxın, biz nə dedik? Biz dedik ki, eyni köklü sözlərin kökləri eyni nitq səsi olmalıdır, eyni bir məna verməlidir. Baxın, B, O, Y, A. Yenə yazıram, B, O, Y, A. Birinin üzərinə Q şəkilçisi artırıram. Leksik düzəltmədir. Birinin də üzərinə L şəkilçisi artırıram və yaxud da S şəkilçisi artırıram. Bu da düzəltmədir. Uşaq nə edir? Uşaq fikirləşir ki, bu sözün kökü də boya. Verilən ikinci sözün kökü də boya. Leksik var, Q leksikdir. Burada da L leksikdir. Və salam da müəllimin dediyi tələblər ödənilir. Kök eynidir, boya. Leksik şəkilçisi var, yəni düzəltmədir və salam da bu sözlər eyni köklüdür. Amma bir incə məqam onların yadından çıxır. Bəlkə kök homonimdir. Axı boya, döyüş, sonra qarı. Məsələn, döyüş sözü. Döyüş sözü. 2 dəfə yazıram, döyüş. Döyüş. Birini artırılır kən, döyüşkən. Birinə də yazır düşmən döyüşsüz təslim oldu. Deyir, bunlar eyni köklüdür. Uşaq da deyir ki, bəli, burada da leksik var, burada da. Hər birinin kökü də döyüşdür və salam da eyni köklüdür. Amma fikirləşmir axı döyüş sözü amonim sözdür. Boya sözləri amonim sözlərdir. Bəlkə mən bir mənada döyüş ismini, digərini isə döyüşmək feili kimi düşünmüşəm. Belə olanda siz sözlərə artırılan ilk şəkilçinin funksiyasına baxırsınız. Əgər siz düzəltmə sözləri oxuyanda fikir vermişsinizsə, isimlərdə, sifətlərdə, feillərdə və digər nitqsələrində orada bir məqam var. Düzəltmə hissəsində. Yazıb adlardan düzələn isimlər, feillərdən düzələn isimlər. Adlardan düzələn sifətlər, feillərdən düzələn sifətlər. Və yaxud da adlardan düzələn feillər, feildən düzələn feillər. Bu nə deməkdir? Bizim leksik şəkilçilər ya feilləri artırılır, düzəltmə söz yaradır, ya da feildən başqa digər əsas nitqsələrlə, yəni adları artırılır, adlar deyirlər bunlar. Düzəltmə söz yaranır. Yəni biz başa düşməliyik, biz tapmalıyıq ki, bu ilk sözün üzərinə artırılan bu şəkilçilər feili artırılan şəkilçidir, yoxsa adlara. Bunu tapmağın 2 yolu var. Ya siz bu şəkilçiləri bir-bir əzbərləməlisiniz, ya da əvəzləməklə tapmalısınız. Məsələn, oturub fikirləşirsiniz. Bu Q normalda nəyə artırılır? Məsələn, darıyırsan, daraq olur. Dayıyırsan, dayaq olur. Aha, Q, daramaq, dayamaq. Deməli, nəyə artırılır? Feillərə. O zaman buradakı boya sözü isim ola bilməz. O da feildir ki, yəni boya sözündən söhbət gedir. Kökə baxın. Feildir ki, bu Q ora artırılır. L nəyə artırılır? Savadlı, yağlı, duzlu, ağıllı, tərbiyəli, tərbiyə, ağıl, savad, və salam. Lap çaşıb isim kimi də götürsək, Bakılı, şəkilli, Lənkəranlı, Lənkəran, şəkil, Bakı yenə də isimdə. Deməli, bu L şəkilçisi normalda adları artırılır. O zaman bu boya sözünün feil olmaq ehtimalı yoxdur. Bu deməli, boya, kraska deyirik də rus dilində. Bu əşya, mən evə boya aldım. İsimdir.
Birinci boya feil, digər boya isim. Eyni köklüdürmü? Xeyr. Zahiri görünüş sizi aldada bilər. Zahiri görünüş sizi aldada bilər. Amma kök homonimdir. Eyni nitqsəsi deyil. Boyamaq feili ilə boya ismi heç bir zaman eyni məna verə bilməz. Gəlirik döyüş sözünə. Döyüşsüz. Sız nəyə artırılır? Yaxsız, duzsuz, savadsız. Aha, döyüş deməli isimdir. Və kökdən gedir. Döyüşkən, sürüşkən, dalaşkan. Dalaşmaq, sürüşmək nədir? Feil. Aha, yenə bayaqki vəziyyət. İlk baxışdan fonetik tərkib olaraq eyni görünsə də, birinci döyüş isim, digər ikinci döyüş sözü isə feildir. Köklərdən söhbət gedir. Deməli, bu verilən sözlər əslində eyni köklü deyil. Eyni problem sıx sözündə də və düz sözündə də yaranır. Gəlin baxaq. Yenə də elə olanda ilk artırılan şəkilçinin funksiyasına baxırsınız, uşaqlar. Necə? Baxın. Baxın. Bax, düz. Düz. Qırmızı ilə yazaq. Düzülmək. İlk artırılan şəkilçi ıl nəyə artırılır? Düzü çıxardırsınız, yerinə başqa sözlər qoyursunuz. Yazmaqdan yazılmaq, döyməkdən döyülmək. Deməli, bu düz sözü hansı nitqsəsidir? Feil. Biz kökə baxırıq, ha? Kök olan düzlərə baxırıq. Çünki mövzumuzun adı eyni köklüdür. Sonra düzgün. Düzgün, azğın, çaşqın. Aha, bu da feildir. Söhbət düz kökündən gedir, ha? Düzgün bütövlükdə sifətdir. Yəni, bütün sözdən işim yoxdur. Düzüm. Deyir sizi saç kəsimi, saç düzümü. Yenə də feili artırılır. Yenə də düz sözü burada feildir. Düzdürmək, yazdırmaq. Bu bağı yazmasaydı bu sözü düzdür, əyridir mənasında sifət kimi düşünmək olardı. O zaman da sadə olardı, dır qrammatikli, yenə eyni köklü olmazdı. Çünki bayaq dedik ki, eyni köklülər yerə düzəltmə olsun. Orada da düzdürmək, yazdırmaq, qazdırmaq feil. İndi gəlirik bura. Lan, məsələn, ayaq sözündən ayaqlanmaq, qanad sözündən qanadlanmaq, bu adlara artırılır. Deməli, buradakı düz sözünün feil olmağa ehtimalı yoxdur. Bu sözlərlə eyni köklü ola bilməz. Düzəlmək, kökəlmək, bozarmaq, yox, artır. Hə, məsələn, kökəlmək sözü. Arıqlamaq, kökəlmək. Kök nədir? Sifət. Deməli, bu iki söz şəkilçi feili artırılmadığı üçün eyni köklü ola bilməz. O nə edir? Məsələn, iki dənə bu, başqa rənglə yazdım. Hə, iki dənə bu ilk ikisini verir. Məsələn, düzülmək, düzgün. Bir dənə də verir düzəlmək. Eyni köklüdür, siz də götürsünüz. Bəli, çünki fonetik olaraq d, üzü eyni görünür, amma biz bayaq nə dedik? Dedik ki, köklər amonim ola bilməz. Köklər həm məna cəhətdən, həm nitqsəs cəhətdən eyni olmalıdır. Yəqin ki, bunu başa düşdünüz. Bu hissədə sual var, uşaqlar. Var bu hissədə sual? Xeyr, yox. Sonra Amir sual var. Başa düşmədiyim bir şey var burada. Yox, müəllim, yoxdur. Yaxşı. İndi eyni məsələni sıx sözündə də tətbiq edirik. Getdik. Eyni şərtlərdir. Getdik. Sözü çıxarırsınız, yerinə başqa söz qoyursunuz. Ki, əmin olasınız, bu ilk artırılan şəkilçi feili artırılan şəkilçidir, yoxsa adlara. Vaxt itirmədən getdik. Getdik. Sıxılmaq. Sıx sözün yerinə başqa söz qoyursunuz. Yazılmaq, döyülmək. Məsələn, sevilmək, sevmək, döymək feildir. Feil. Sıxışmaq, yazışmaq, döyüşmək, bu da feildir. Sıxdırmaq, yazdırmaq, bu da feildir. Sıxıcı, kəsici, deşici. Bu da feildir. Hə. Sonra, burada yazdıq feil. Sıxıntı, yağıntı, çıxıntı, sızıntı, bu da feildir. Söhbət sıx kökündən gedir, ha. Bütöv sözü düşünməyin. Sonra sıxlaşmaq, gözəlləşmək, çətinləşmək, asanlaşmaq. Aha. Ben dəyişim, qoy çaşmayasınız. Buradakı sıx sözü sifətdir. Hardan bilirəm? Laş şəkilçisi adlara qoşulur. Sıxlıq, gözəllik, çətinlik. Aha. Burada da gözəllik, bu da sifətdir. Deməli, son verilən iki sözün kökü sıxlar, sifət. Birinci verilən sözlərin kökü isə sıx feilidir.
Bunları qarışdırsa, eyni köklü söz kimi biz onları götürə bilmərik. Yəqin ki, bunu başa düşdünüz. Sual var, bundan Hayır. var. Amirxan bu sözlərlə bağlı. Yo yo müəllim. Yaxşı. Deməli, mən sizə eyni köklü sözlərdən test atıram biraz. Bir dəqiqə. Stop.